Dostum, bir şey bil. Sən uğursuz deyilsən. Sadəcə çox tez təslim olursan. İnsan bir neçə dəfə cəhd eləyir, alınmır, təslim olur. Düşünür ki, bu yol onluq deyil. Düşünür ki, səhv elədi. Öz-özünə olan inamını itirir. Çətinliklər başlayanda da motivasiya azalır. İnsan bir neçə dəfə cəhd eləyir. Uğursuzluq yaşayır və təslim olur. Elə bilir ki, bu yol onluq deyil. İnsan bir neçə dəfə cəhd eləyir, uğursuz olur, nəticə əldə eləmir və elə bilir ki, vəsə, motivasiyanı itirir, gücü itirir, inamı itirir, əlini yerə salır və təslim olur. Beyin səni aldatdı ki, vəsə, səndə alınmadı və getdin və arzularının, xəyallarının dalınca qaçmaqdan qurtardın. Amma dostum, sən hər uğursuzluqdan sonra yadda saxla ki, daha da güclü olmusan. Sən daha da təcrübəlisən və daha da artıq biliklisən. Yəni bilirsən ki, növbəti addımda bunu eləməyəcəksən. Hər bir böyük şirkətin, uğur qazanmış insanın hər bir problemdə geriyə çəkilsəydilər, onda onlar bu uğuru qazanmazdılar. Onlar hər dəfə uğursuzluq yaşayıblar, inanmaqlarına davam ediblər, bir addım da atıblar. Yenə də uğursuzluq yaşayıblar, inanmaqlarına davam ediblər. Kim idi işığı yaradan? Mindən çox cəhdi olub, işıq yanmayıb, mindən çox. Amma bu adam buna inanıb və sonu görüb ki, bu işığı yaradacaq və indi tarixdədir. Yəni onun işığı yaratmağının hesabına hamımız işıq sahibiyik. Yəni o insan artıq 1-ci, 5-ci, 10-cu cəhdində 50 yerə salıb desəydi ki, bu alınmır, onda işıq da olmazdı. Və yaxud həyat elə fırladacaqdı ki, başqa insanın içinə o inamı, istəyi salacaqdı, başqa insan yaradacaqdı. Yenə də alınmayacaqdı, sonunda alındıracaqdı. Yəni inkişaf bir gündə baş vermir dostum. İnkişaf etap-etap, günbəgün, saat-saat, qərar, seçim və seçim baş verən şeylərdir. Hər gün etdiyin kiçik addımlar səni yaxşılaşdırır, səni inkişaf elətdirir, səni qabağa aparır. Adi normal yol kimi addım atırsan, kiçik addım və gedirsən, inkişaf eləyirsən. Hər addım atdıqca da yeni görüntülər çıxır qabağa, yeni əlaqələr qurursan, yeni bilmədiyin informasiyalar alırsan. Səbr eləmək lazımdır, Allaha təvəkkül eləmək lazımdır, Allaha inanmaq lazımdır və özünü buraxmalısan Allaha və bilməlisən ki, sənin bu alınmamağın, nəsə uğursuzluğun sadəcə olaraq sənin boşluğun var. O boşluğu həyat düzəltmək istəyir. Və həyat səni elə düzəldəcək ki, onun içinə salacaq, yüngül biraz sağdan soldan səni vuracaq, səni yoxlayacaq. Və o yoxlanışı sən keçsən, sən keçdin deməli. Sən növbəti addımdasan. Və yadda saxla, hər növbəti addımda, növbəti levelda həmin onun dibindəsən və təzədən qalxmalısan, növbəti keçməlisən. Belə-belə zirvələri qət edirsən, yəni levelləri keçirsən. Ona görə mənim dostum, uğursuz deyilsən. Qoyma ki, beynin səni aldatsın, ətrafdakı insanlar qoyma ki, səni aldatsın ki, elədin alınmadı, uğursuzluq oldu, bu oldu, qəti şəkildə belə deyil. Həyat davam eləyir. Çətinliklər səni dayandırmaq üçün deyil, səni gücləndirmək üçündür. Bu paradigmanı qəbul elə. Hər nə baş verirsə sənin yaxşılığı üçün baş verir. Çətinliklər səni dayandırmaq üçün deyil, səni daha güclü eləmək üçün, səni daha yaxşı eləmək üçündür. Həyat səni sevir. Həyat istəsə səni məhv eləməyə saniyə içində məhv eləyər. Bu həyatda yaşayırsansa, bu yolu gedirsənsə, o problemləri problem kimi yox, sadəcə bir növbəti addım kimi gör. Onu atırsan, növbəti zirvəyə qalxırsan. Yəni hər uğursuzluqdan sonra əlvi yanıva salma dostum. Hər gün biraz daha təcrübəli, biraz daha məqsədvə yaxın olursan. Hər gün biraz daha Allahla bağın güclü olur. Səbrin hər gün daha da çoxalır. Və belə-belə də Allahla bağı da gücləndirirsən. Çox vacib bir mövzudur. Allahla bağı gücləndirirsən. Daha təcrübəli olursan, məqsədvə daha da yaxınlaşırsan. Artıq daha əvvəl görmədiyin şeyləri yolda açılır və o yol prosesində görürsən ki, hə,
Əvvəl səhv düşündüyün bir şey indi artıq belədir və görürsən ki, hə, doğrudan da əvvəl yanılırdın, amma indi bu səni daha da yaxşı eləyir. Həyatın qanunudur dostum. Əlvi yerə salma. Sən uğursuz deyilsən. Çox tez təslim olma. Sənin uğursuzluğun kimin üçünsə də böyük uğur kimi ola bilər. Bunu da yaddan çıxartma. Özünü danlama, özünü alçaltma, qoyma başqa insanların fikri səni yolundan döndərsin və Allaha inanğı itir. Həyat davam eləyir və hər bir çətinliklər səni daha da güclü eləyir və hər gün attığın addım, niyyətin Allaha xoşdursa, insanlara xoşdursa, özünə xoşdursa, əmin ol ki, bu addımı davam eləmək lazımdır, addımları davam eləmək lazımdır və həyat səni sevir. Bugün nəticəni görmürsənsə, bu demək deyil ki, heç nə dəyişmir. Bir müddətdən sonra geriyə dönüb arxaya baxanda görəcəksən ki, nə boyda yol qət eləmisən və yaxşı da ki, əlvi yanıva salmamısan, davam eləmisən. Ona görə dostum, narahat olma. Həyat davam edir. Hər bir şey səni daha da yaxşı eləmək üçündür. Həyatdan zövq almağı unutma. Yaxşılıq eləməyi unutma. Allaha şükür eləməyi unutma. Sevdiklərinlə, yaxınlarınla mehriban olmağı unutma. İnsanlığa fayda verməyi unutma. Və özünə qulluq elə. Öz bədəninə bax, yeməyinə fikir ver, idmanınla məşğul ol, yaxşı yat. Onda hər şey yaxşı olacaq. Və nəsə də problem olanda da əlvi həmən yanıva salmayacaqsan və başa düşəcəksən ki, bu situasiya, bu paradigmanı yeridimsənsə, bu məni daha da yaxşı eləyir, bu səni daha da yaxşı eləyəcək dostum. Uğurlar.